Hər kəs salamlayıram dəyərlən vətənlər. Xahiş edirəm bu videonu hər kəs paylaşsın, çox vacibdir. Deməli, son günlər bilirsiniz ki, müharibə barədə söz-söhbətlər gəzir. Müharibə, daha dəqiq desək, bu dəfə müharibənin olmayacağı əvəzində xalqı qorxutmama üçün anti-terror əməliyyatları adı ilə İlham Əliyev növbəti bir oyuna başlayacaq və bu gün bir məlumat almışam, daha doğrusu gün ortadan almışam, səyləzə vaxt çaxtırammadım. Bu gün indi paylaşıram sizlərlə. Bəyənin, paylaşın. Yeri gəlmişəm bu gün bir generalımız, bir hərbi sər komandiri və bir chavışımız, minyatür. Hərbi sər komandirin vəziyyəti ağırdı. Generaldakilə ölsə yaxşıdır. Satdın rusun generalı olan Əmbər Əfəndiyevdir. Nə isə dəyərlər vətə məlumat çatdırım. Xahiş edirəm mənim paylaşın. Deməli məlumat. Bilirsiniz ki, son zamanlar qazilərin intiharı, etirazı və sər vələ axir Eləcə də xalqın müharibə istəməməyi ə, İlham Əliyev də hər şeyi görür. Əmin olun, hər şeyi görür və burada hakimiyyət oturub nə qərara gəlir. Məlumatı olduğu kimi çatdırım. Hakimə qərara gəlib ki, necə eləyəyin ki, xalq əvvəlki kimi bankomatlara qaçsın, meydanlara töksün müharibəyə getmək üçün. Biz deyirik ki, ə, bu vaxta qədər deyirdik ki, məmur balası getməncə biz ə, artıq onlar getsin və sərvər belə axır. Artıq hakimiyyət də bunun üçün Mən mənim verdiyim məlumata görə deməli hakimiyyət bu dəqiqə planlar üzərində işləyir və həmin o planların biridir də ki, budur. Bəli. Müharibə, daha doğrusu müharibə olmayacaq, antiterror əməliyyatı olacaq. Bu gün də Müdafiə Naziri rəsmi rəqəm yayıb ki, digə 9 dəfə, nə bilim, təxribat olub vəsər olub. 9-i, 9, 9 mənsul olan rəqəmə, 44 mənsul olan rəqəmə. Bunlar köləliyini hər zaman bildirirlər. Nə isə, dəyərli vətənlər, Deməli ə, ə, belə olacaqdır. <coughs> Təhribat və sər vələ xər antiturər əməliyyatı keçiriləcək və ə, məmurlardan bəzi məmurların balaları da müharibiyə göndəriləcək. Amma necə olacaq? Mənim deyən məlum, məlumatı, mən məni çatdıran adam deyir ki, əslində həmin o məmur balaları, onların içində idrabaçı olacaq, nazir müavinləri olacaq forma geyinəcəklər bütün ıı, sosial şəbəkələrdə paylaşılacaq ki, filan kəsin məsəl üçün filan nazirin, filan icra başçısının oğlu hərbi formaya gətdi döyüşə falan filan, filan. amma əslində isə onlar formanı geyinib ön cəfədə olmayacaqlar. Sadəcə burada şəkil çəkdirmək, ən yaxşı halda isə gedib arxa cəfədə yalandan orada selfi çəkmək ilə məşğul olacaq. Yenə də burada məqsəd nədir? Xalqı inandırmaq söhbəti. Yəni xalqı inandırmaq planlarının başdırcılarının başdırca səbəbləri, belə deyim də, ən birincilərindəndir bu ki, məmurları bax deyirsən, məmur nazirin balaları gəlir. Bu vətəndir, namusdur, qeyrətdir, falan filan. Cəmaatı və kasıb nə olacaq, inanacaq buna. Kasıbları beləcə inandıracaqlar və istərsəm də deyəcəm, nazirin balası, məmurun balası iş nazir də yox ha hansısa bir nazirin mavinin balası və ya Qəbələnsin balası olacaq orada. Ha bu getdi mən də gedəcəm. Azərbaycan xalqı nə deymişik? Nə deyirəm mən? İstənilən halda nə olursa olsun bunlar hamsa bu hakimiyyət, birisinin də qurt hakimiyyət, bu qotvərən hakimiyyət, çox bicbalı hakimiyyətdir. Yəni ə, bilirsiniz ki, ikinci Qarabağ savaşında kimləri qırdılar? 2002-ci il təvəllüdlü 18-19 yaşlında sürəmək çörpələri qaldırdılar 20 yaşlı ən ən çoxu. Bu gün isə indi gözlərini tikiblər 2003-cü il, 2004-cü il təvəllədildi. Yəni bu ölkənin genası deyillər. Xalqa qarşı ölkədə genası deyillər. Yeni gələcək nəslin kökünü kəsmək üçün, həm başlacaq, çünki dünyada insan nüfuzu sayı azaltmaq, gəncləri öldürmək ki, ancaq qocalar qalsın. Qocalar da zaten ölüb gedəcək. Dəyərlən vətənlər, inanmayın. Bax, nəyənirik? Yaxı özə çox yaxında olacaq. Mən sən bu gün üçün çox güclü hazırlıqlara gedir. Bəlkə də bu dəqiqə bax bu gün generalın minya düşməsi. Orda deməli orda nə səlibdi ki, general ora ezan eliyiblər, gedib görə orda nə sə bir tapşıqlar verir. İnanın mənə çox güclü sə səviyyədə bu dəqiqə. Hətta bu gün də rəsmi məlumat almışam. Ehtiyatlı olan hərbiçiləri, hətta ikinci Qarabağ savaşında döyüşmüş ehtiyatlı olan hərbiçiləri çağırıblar. Bunun, bunun yəqin sizin ə, ətrafınızdakı o insanlar da başınıza gəlibdir, başlarına gəlibdir. Dəyərlə mətanlar, istənilən halda müharibəyə yol demirik. Əmin olun ki, hamısı indi təsəvvür edin, bir nazirin məsəl icra başçının balasını göndərəcək, forma geyindirib orada yalan şəkil çəkmək üçün. Və bu kimi, bu kimi, bax diqqətli olunlar, bu kimi xalqı inandırmaq üçün yalandan şeylər uyduracaqlar və xalq avtomatik casuslar ona inanacaq. İnanmayın. Müharibə oldığa, antiterr əməliyyatda nə olacaqsa, hamı qaçaq Müdafiə nazirinin qəmanına, prezident aparatının qəmanına ki, bu oyunu durdur İlham Əliyev. Əmin olun ki, bax and olsun Allah deyirəm, bunlar hamısı bir oyundur. Burda oyunun hissə hissəciklərindən, bu oyunun bir parçasından biri də Mehrban Əliyeva da burada bilmirəm. Mehrbanın üzərində də orada nəsə bir, Mehrbana görə də göy üzü aləmləndə müsbət bir plan qruplar. Ona görə Azərbaycan xalqı hazır olun, müharibə getməyə yox, İlham Əliyevə devirməyə. Devirmək üçün bəssalam Bəyin paylaşın məlumatı. Nazir-mazir balası, icra baycısı boş söhbətdir və bu kimi hələ bunun başqa şeylər də var. Sadəcə bunu dedi və başqa şeylər də olacaq, xalqı inandırmasın. Bəyin paylaşın.